Ukrayna prezidenti Volodymyr Zelenski bu defa Katar'da keçirilən 20-ci Doha forumuna video müraciət ünvanlayıb. O, Mariupol'daki hadiseleri 11 il əvvəl Suriyanın Hələb şəhərində baş verənlərlə müqayisə edib. Bizim Mariupol'a baxın, bu Hələbdə gördüklərimizdir. Dağıntılar, ağrılar insanların məhvi deyə Zelenski vurğulayıb. Mariupol'daki tikililerin 90% dağıdılıb. Binlərlə insan həlak olub. Amma Rusiya buna görə dünyadan heç bir ciddi cəza almayıb deyə Ukrayna lideri əlavə edib. Bu arada Ukrayna Silahlı Qüvvələri Rusiya tərəfinin ötən gün ərzində itkiləri barədə son statistik məlumatları açıqlayıb. Bildirilir ki, son sutkada karşı tərəfin 170 nəfərdən ibarət canlı heyəti məhv edilib. Buna əlavə, Rusiya məxsus 8 tank, 17 zirehli texnika və 12 hava hədəfi, o cümlədən 3 təyyarə, 3 pilotsuz uçuş aparatı, 1 helikopter və 5 qanatlı raket vurulub. Öz növbəsində Rusiya tərəfi Ukrayna ordusunun Jitomir vilayətində və Nikolayev yaxınlığındakı obyektləri məhv etmək üçün Kalibr və Onyx qanadlı raketlərindən istifadə etdiyini açıqlayıb. Buna əlavə, Rusiya Müdafiə Nazirliyinin sözçüsü Igor Konashenkovun məlumatına görə, Ukrayna məxsus 3 təyyarə, 6 pilotsuz uçuş aparatı və 1 Tochka U raketi vurulub. Gün ərzində Rusiya aerokosmik qüvvələri Ukraynanın 117 hərbi obyektini məhv edib. Müharibənin acıları isə getdikcə artır. Ukrayna Baş Prokurorluğunun məlumatına görə 28 gün ərzində 136 uşaq həyatını itirib, 200 az yaşlı yaralanıb. Ən çox Kiyev, Xarkov, Donetsk, Çernigov, Nikolayev, Xerson və Sumu vilayətlərində uşaqlar əziyyət çəkir. Bundan əlavə, bombardımanlar nəticəsində 570 təhsil müəssisəsinə ziyan dəyib, onlardan 73-ü tamamilə dağılıb. Xavər Əliyeva, Ləman Təmirzadə, Vüsal Qaraca, ASTV Xəbər.